Cavidin şeyxi Molla Sadrə deyir ki, Allah cismdir. Bismillahir-rahmanir-rahim. Ehli sünnə və şia kitablarında nəql edilən hədisdə deyilir ki, 7 zümrə vardır. Allah onları kölgə olmayan vaxtı öz kölgəsində kölgələndirəcəkdir. Bu kölgənin necə kölgə olması haqqında alimlər açıqlamalar vermişdirlər. Cavid və onun kimi dayaz fikirdə olanlar güya bu məsələyə görə bir əhlisünnə aliminin digərini təqrir etməsini misal gətirir. Lakin ərəb dilini zəif bildiyinə görə və ya məqsəd yönlü olduğu üçün böyük alim İmam Əbu Hənifənin sözlərini düz oxuyub insanlara tərsinə çatdırdığı kimi bunu da səhv anlayaraq deyir. Elə deyil qardaş. Mən indi burada fətvalar səsləndirmək istəmirəm. Biri deyir ki, falan mövzu halaldır, eyni məsələni o birisi də nədir? Haramdır. Eyni məsələnin biridir halaldır, biridir haramdır. Biridir onlar birdir olmaz. Həmin bu ixtilafdan əhlüsünnə məzhəbləri arasında fiki məsələlərdə olan ixtilaf, hətta tövhid məsələlərinin özündə. Məsələn, sələfilərdə alim var, deyir ki, Allahın kölgəsi var. Amma biz bilmirik necədir, nə təhərdir, özünə məxsus əzəmətli bir kölgədir və əhd və Sələfi alimi var, deyir kim desə ki, Allahın kölgəsi var, o qafiyə bağlanan eşşəkdən də cahildir. İndi isə gəlin görək həqiqət necədir. Keçən hədisi şərh edərək, hədisdə deyilən Allahın kölgəsi haqqında danışan bir alim deyir. Fehvalahu zullun yaliq bihi subhanahu la na'lam kayfiyatahu misl sa'ir isifat. Noksandan uzaq olan Allahın özünə məxsus kölgəsi vardır. Digər sifətləri kimi o kölgənin də keyfiyyətini bilmirik. Yəni uca Allah özünə məxsus görür, eşidir və ya danışır, lakin keyfiyyətini bilmirik və keyfiyyət vermirik. Eləcə də özünə məxsus dərk edə bilməyəcəyimiz kölgəsi vardır. Şeyx burada əlbəttə ki, əstəğfirullah günəşin Allaha dəyməsindən sonra yaranan kölgədən danışmır. Digər alim isə deyir bu haqqda: "Və la yumkinu an yakuna lillahi zillun" bina şəms fətkun əşşamsu fawqahu və huve beynhā və beynal xalq və men fəhəmə hədəlfəhəmə fəhuve balid abləd minəl himar allahın günəşdən çölğəsi ola bilməz beləki günəş allahın üzərində allah isə günəşlə məxluqatlar arasında ola bilməz kim belə anlayarsa uzunqulaqdan da kütdür bu sözdən də aydın olur ki kim deyərsək ki allah günəşlə məxluqatı arasında çölğə yaradır ona aittir əlbəttə ki birinci alim qəti olaraq belə söz deməmiş və uca Allah haqqında belə sözü deyə bilməz. Cavid isə alimin adına yalan danışaraq deyir ki, güya o bu sözünü Allahın kölgəsi var deyənə qarşı demişdir. Lakin stattan aydın oldu ki, bu alim kölgə deyil, Allahın günəştən aşağı olaraq kölgə yaradacağını iddia edənə demişdir. Cavid bu videosu ilə guya əhl-üsünnə arasında olan ixtilafa toxunur öz aləmində. Unutma ki, biz sənin alimlərin arasındakı ixtilaflara toxunsaq, dəymişin dura-dura qalın dura, töklər. Şiə qollarından olan Usurliyə, Əxbariyə, Şiraziyə, Sarxiyə, Mehdəviyə, Yeməniyə və s. bunlar bir-birini kafir və yazındıq, azmış adlandırıb bir-birlərinə gecə-gündüz söyüş və təhqirlər yağdırmırlar mı? Gəl görək sənin özünün də müştərit saydığın Ayətullah Mərziyə Təqlid, Camal Heydəri çok büyük aliminiz olan Sadrul Muteallihin, yani ibadet edenlerin önde gedeni, legabini verdiğiniz, başbileniniz, 1570. 1572 Şirazda doğulan Molla Sadra hakkında ne deyir? Dedirun bi ennehu bil cismiyya Molla Sadra filan. Molla Sadra yaqul bil cismiyya, bukra inşallah husul ولهذا كثير من الاعزاء قالوا سيدنا الله يخليك هذا اللي تقوله في المكان والله لو تريد تقوله قلت بدي اقوله بالكوثر أنه صدره قائل بالجسمية ولكن يقول جسمية إلهية طبعا هو في المقدمة يقول الجسم له طول وعرض وعمق وهو جسم جسم وهو جسم حسي خيالي عقلي إلهي والله جسم ماذا ضمن المواصفات طول وعرض وعمق الله جسم و لهذا bu جمله من اعلى الفقهاء من تلامذه السيد خو يكفروا على هذه المساله كفر. بوير، بو دا sənin təوْҳиdin. Mən demədim öz alimin dedi. Mən desəm hələ çox şey demiş olacam və çox şey açıb tökmüş olacam. Hələlik bu qədər. Uca Allah hər birimizi həmişə haqq üzərində sabit etsin. Amin.